sevirəm. Çünki orada öyrənirəm, xəyal qururam və gələcəyimi düşünürəm. Adı göydə ulduzlar hər tərəf nurlandı. Bizim dünyaya gəlişimiz sizin üçün bayramdır. Sizdən ayaq olacağıq, zirvəyə yol açacağıq. Onun açarı tək birlikdədir. Oxuyub möhkəm olarıq, arzular. Bəzən insanlar unudur ki, uşaqlar sadəcə balaca deyil. Onlar sabahın böyükləridir. Haydi gəlin uşaqlar, biz mehriban yaşayaq. Dostluq ölməzdir deyib dünyanı qoruyaq. Bir uşaq xoşbəxt olanda dünya gözəlləşir. Bir uşaq qorxanda dünya biraz daralır. Gəlin elə bir dünya quraq ki, heç bir uşaq qorxmasın, ac qalmasın, tək qalmasın. Biz uşaqların yaşamaq, oxumaq, sevilmək, qorunmaq, səsimizi eşitdirmək kimi hüquqlarımız var. Bəli, biz balacayıq, amma səsimiz böyükdür. Bizi eşidin, çünki gələcək bizimlə başlayır. Biz fərqliyik. Kimimiz kənddə, kimimiz şəhərdə yaşayırıq, amma hüquqlarımız eynidir. Hər uşaq təhlükəsiz yerdə böyüməlidir. Hər uşaq öz fikrini deməkdən qorxmamalıdır. Mənim əslində hər zaman günəş olmalıdır. Çünki bilirəm ki, hər uşağın həyatında biraz işıq olmalıdır. Biz uşağıq, biz gələcəyin səsiyik. Bizi eşidin, bizi qoruyun. Çünki uşaq qorunarsa, dünya güvənli olar. Hər bir uşağın təhsil alma hüququ var. İstirahət etmək bizim hüququmuzdur. Bizim sağlam böyümək hüququmuz var. 18 yaşına çatmayan şəxs uşaq sayılır. Bizdən uzaq olsun.